Neçə ildir bu işlə məşğulsunuz? Mən rəsmi olaraq 2012-ci ildən Miss və Mr. Azərbaycan Milli Gözəlliyi müsabiqəsində koordinator, xoreograf kimi çalışıram. Çox gözəl. Siz? Mən elə bil ki, Miss və Mr. Azərbaycan 2021 Milli Gözəlliyi müsabiqəsinin iştirakçısı olmuşam. Hə, iştirakçısı olmuş. Nominant olmuşam. Ondan sonra da təşkilatı işlərlə məşğul olmağa başlamışam. Çox gözəl, çox gözəl. Və xanım da maşallah, həqiqətən də layiqdir. Doğrudan da çox gözəl xanımdır. Siz harada işləyirsiniz? Nə iş sahib, sənə sahibsiniz? Mən 16 yaşımdan modellik fəaliyyəti ilə məşğul oluram. Ondan əvvəl idmanla məşğul olmuşdum. Yığma komandada olmuşam. Xatma ilə Azərbaycan çempionu və Bakı çempionu dəfələrlə olmuşam. Və indi bu il magistraturanı qutarmışam idman jurnalistikası ingilis dilində. Və CBC-də çalışıram, stajör kimi. CBC televiziyasında. Bəli, rus dilində. Nə yaxşı. Siz? Belə deyək, mən ilk olaraq universitetdən başlayayım. Bakı Mühəndisliyi Universiteti məzunuyam, bakalavr, magistri Azərbaycan Memarlıq və İnşaat Universitetini bitirmişəm. Hal-hazırda doktorantura üzrə hazırlaşam və bu il inşallah qəbul olunan sırasından biri mən olacam, elə düşünürəm. Hal-hazırda planlama mühəndisi vəzifətində çalışıram inşaat şirkətlərindən birində və Bakıda keçirilən böyük layihələr var ki, hansı ki, belə deyim, fərqlənir layihəsinə görə. Həmin layihələrin planlama mühəndisində, yəni mən olmuşam, adlarını çəkmirəm hal-hazırda, yəni istəsiz adlandıra da bilərəm. Aydındır. Çox gözəl, çox şad olduq, uğurlar arzulurq sizə. Siz də nətər deyərlər, razılaşırsınız ki, həqiqətən də layiqdirlər bunlar, hə? Şəfqa xanım. Və bayaq başqa söz deyirdiniz. Mən nə deyirəm ki, bayaqlar? Deyirəm ki, bizim evdə oturan çox oğlanlarımız, qızlarımız da var. Ümumiyyətlə, gözəldirlər. Ümumiyyətlə, Azərbaycanın oğlanları və qızları, qadınları, kişiləri gözəldirlər. Bizim millət kimi gözəl yoxdur. Çox gözəl. Uğurlar arzulayıb, çox xoş oldu sizdən tanış olmaq. Uğurlarınız bol olsun. Buyurun, nəsə demək istəyirsiniz? Mən modellik fəaliyyəti haqqında danışmadım, onu da bildirmək istəyirəm. Mən 2016-cı ildən eyni zamanda profesional olaraq başlamışam modellik fəaliyyətinə. 2018-ci ildə Azərbaycan Model School-una diplom almışam, yəni profesional model kimi və eyni zamanda başqa bir yarışmada xoreograf kimi iştirakçı olmuşam.